İse Anar Məmmədovdur. 21.01 SMS nömrəsi Gözləmə otağı Nura. İnanılmaz. Heç kəs inanmayacaq ki, Anar Məmmədov belə bir mahnı ifa edə bilər. Hal-hazırda Anar Məmmədov səhniyə gəlir və inanılmaz bir mahnı ifa edəcək. Lədiva. Çox sağ olun. Mən ilk növbədə tamaşaçıları və müzislər heyətini salamlayıram. Mən 1998-ci ildə Eurovision-da bu mahnı ifa olunub, Dana International qrupu ifa edib, birincilik gətirib hətta və mən inanıram ki, ümid edirəm ki, mənə də birincilik gətirər. Buyur səhnəyə, çünki sən bu mahnını divalara həsr etmisən. Anar Məmmədov 21.01. Buyursun, gəlsin və Anar, nəzərə çatdıraq ki, ötən həftənin 4-cüsüdür. Buyur, Anar. Alqışlar gəlsin Nura xanım üçün. Yəqin ki, Aygün Kazım.